Gəlin köçəndə Peyğəmbər bir söz dedi Həzrəti Zəhraya. Dedi, xanım, olmaya yoldaşından bir şey istəyəsən. Birdən olmaz, xəcalət çəkər. Heç vaxtı nəsə istəmə. Günlərin bir günü Əli əleyhissalam gəldi, daxil oldu evə. Xanım, yeməyə nəyimiz var? Dedi, ağa, heç nəyimiz yox. Özüm də acam, sən də acsan, balalarımız da acdı. Heç nəyimiz yox. İman istəyir, səbr istəyir belə bir həyata. Hər qadının səbri çatmaz, imanı çatmaz. Deyir, heç nəyimiz yoxdur. Əli əleyhissalam həmin bu sözü deyir. Deyir, bəs niyə xəbər vermirsən? Deyir, atam mənə üçün belə tapşırıb, ona görə istəmirəm sən xəcalət çəkəsən ya əmirəl-möminin. Deyir, durur ayağa Əli əleyhissalam. Bir əbası var idi, pulu yoxdur. Görün, həyata baxı yaşayıblar kişilər. Bir dənə əbası vardı. Götürür evdən o əbasını, çıxartır, gətirir bazara. Bunu 6 dirhəmə satır bu əbanı. Pulu alır, istəyir ki, bazarlıq eləyib evə gəlsin, yolda bir dənə fəqir çatır Əli əleyhissalam. Ya əmirəl-möminin, evdə vəziyyət çox acınacaqlıdır. Acından balalarım ağlayır. Ağa baxır, heç nəyi yoxdur. Bir dənə əbası var, gətirib bazara 6 dirhəmə satıb, indi istəyir balalarına, əhlinə bazarlıq eləsin ondan. Bu da bu tərəfdən çıxdı. Deyir, al bu 6 dirhəmi verirəm sənə. Əli boş, ağa qayıdır evə. Xanım Zəhra baxır, görür ki, bu gedəndə axı əbasını satmalı idi, pulla əli dolu gəlməli idi. Amma ağa əli boş gəlir. Ya Əli, niyə belə gəldin? Dedi, o 6 dirhəmə satdığım əbanın pulun, elə 6 dirhəmin hamısını verdim o fəqirə. Və xanım, mən onu verəndə savabına səni də şərik elədim. Xanım sözə baxın buyurur. Deyir, ya Əli, nə xoşbəxt insansan, nə müvəffəqiyyətlə yaşayan bir insansan. Hara gedirsən, xeyir bərəkət səninlədir. Hara gedirsən, xeyir bərəkət sənin ətrafından ətrafa yayılır. Namaza az qalırdı, ağa hazırlaşır, daha bir dənə əba var idi, o da getdi, pul da getdi, istəyir dursun gəlsin namaza. Çıxır yolda biri görür, bir dənə ərəb yaxınlaşdı, yanında bir dənə dəvə var. Baxdı ağaya, dedi, ağa bu dəvəni satıram, almazsan? Dedi ki, alardım, amma pulum yoxdur. Dedi, ağa eybi yox, gözləyərəm, nə vaxt olar verərsən. Al bu dəvə qalsın səndə. Dəvəni verir, çıxır gedir. Ağa dəvəni götürür, elə bu tərəfdən bir nəfər yaxınlaşır. Ağa, nə yaxşı dəvən var. Bunu satmazsan, deyir, satsam neçəyə alarsan? Baxır dəviyə, deyir, 120 dirhəmə. Ağa verir, 120 dirhəmi alır. 60 dirhəmin qatlayır, qoyur cibinə. 60 dirhəmin tutur əlində, gedir o kişinin dalıcan, dəvənin yəsinin dalıcan. Gəlir, görür onu, deyir, al bu 60 dirhəm sənin. Dəvəni satdım, bu da sənin pulun. Qayıdır gəlir. Peyğəmbərlə görüşürlər. Hər ikisinin canına fəda olaq. Peyğəmbərlə görüşürlər. Peyğəmbər baxır ağaya, görür ki, vəziyyət yaxşıdır. Deyir ki, nə olub ya Əli? Hadisəni danışır. Peyğəmbər gülümsüyür, deyir, ya Əli,